Baxmalısınız. Srokuna baxırsınız. Burada bir dənə dəmir qapaq olur da. Götürürsünüz sıxacı, bunu buradan qoparırsınız. Qoparandan sonra spirtə batırırsınız bura, abrabot edirsiniz, bunu atdınız. Sonra yenə də götürürük bu sistem şlangı. Bunun germetikliyini əvvəl alırıq. Yəni germetik steril olmalıdır. Onu açdınız. Açan kimi birinci yoxlayırıq. Burada bu bağlıdır, yoxsa açıq, bağlı olmalıdır. Burada açıqdır, biz bunu bağlayırıq birinci. Sonra bunun kalpaçokunu çıxartırıq və bu yerdəcə, ya belə tutmaq olar ya yerdə, bunu axıra kimi bura yeridirik, axıra kimi. Və ondan sonra bunu qaldırırıq, asırıq ştativdən və belə hərəkətlərlə bunu yarıya qədər doldururuq. Doldu mu? Sonra bu hava şeyini açırıq, hava getirən. Və əsas bizim məqsədimiz odur ki, sonra onu bunu açırıq. Və burada, indi burada hava qabarcıqları tam çıxarana qədər gözləyirik. Hansı bu da yaranacaq da, gələ bunun için düzəldir. Aha, hə. İndi burada şeydir, bununla da sizin işiniz bitir. Bütün tamam hava sistem şlangı doldu. Maye rastorumuz gəldi oradan. Ondan sonra bağlayaq. Çıxarır. Bizdən bir nəfər eləsin. Bizdən bir nəfər yoxlasın. Sizdən qoşmamısan. Sizdən yoxlayasınız. Yox, bura haqqı, bura haqqı.